Qadınlar və uşaqlar mövzusunda hər zaman həssasıq. Əfqanistanda qadınların bütün haqlarından azad istifadə edə bilməsini istəyirik. Bu fikirləri Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Hürriyet qəzetinə müsahibəsində Əfqanistanla bağlı danışarkən deyib. O, Talibanla danışıqlar mövzusuna da toxunub. Stat, Amerika Birləşmiş Ştatları Talibanla anlaşma imzalayır. Problem yoxdur. Biz görüşəndə problem var. Öz maraqlarımız üçün hər kəslə görüşmək lazımdır. Bu, onların idarə etməsinin ideologiyasını mənimsədiyimizə mənasına da gəlmir. Çin, Rusiya, İran Talibanla görüşür, amma pragmatik davranır. Bu, normal haldır. Statın sonu.